Aferin. Belgöz denilen kimi 11 tam onda 6 olur. Marian Nikrasov Tutiye Yılmaz'dan cüzü de olsa daha çok bal. İkinci yerde. İkinci yerde derdik. Geçinlaşır. 7 bal. Setinliğe göre 4 tam onda 6. İcraya göre 7. Ümumilikte 11 tam onda 6. Müxtəlif hündürlüklü tirlərdə Almaniyalı xeyr üzr istəyirəm. İsrailli idmançı Tsuft Ferdon çıxışını icra elədi. Qüsursuz yerinə yetirdi. Hakimlərin qərarını gözləyirik görək nə bal verəcəklər, nə xal verəcəklər. Eyni zamanda halqalarda Ukrayna